Lankaran rayının Tangimankan sakini Nusrat Sabri Yerdioğlu. Bizim şikayetimiz, müracaatimiz budur ki Ekoloji ve Tabii Servetler Nazirliğine. Bizden komşu olan Piran kendinde broiler fabriki var. Geceler onlar saat 11'den 3'e kimi, 4'e kimi turlantıları yandırırlar. İyiden, kokudan kalabilmirik. Körpe uşağlarımız var, nevelerimiz var. Nefes alma mümkün olmuyor. Bir taraftan içtiği, pencereler açık olur. O iyi de eve girenden sonra o iyi evden mümkün değil çıkartmak. Biz boğuluruz. Mümkün de öyle yaptı, bilme olmuyor. Kullantısı olur herhalde, baş çıkart, mümkün de öyle yaptı. Ya bizi buradan götürdü, hayır. Burada yaşama mümkün de. Kime şikayet eder, derdimizi kime deyirik, bize... Adım Elmira'dır, Tancıman'da yaşayıram. Neçə vaxtı, her işi üç günden bir, Yaman iyi gelir, Piran kendinden gelir. Burada bilmirəm, cücə zavu dedi, nədir? Ancaq ki, uşaqlar da yatan yerdə uyanırlar, özünə baxırlar ki, bu nədir? Kaçandan başa salıram ki, evə iyi girir. Bak, bu vəziyyətdəyik. Tangivan kənd sakiniyiz. Bu, qonşu olan kənddən, Piran kəndində, tonlarla, soyuq fermanın, akodun yandırırlar. Gecə saat 11-dən uyanan, saat 3-ə, 4-əcən biz boğuluruz. Biz də buna bir ancam çəkmək, yəni, yuxarı qurumlardan bunu istəyirik. Yaşamaq üçün biz də təmiz hava almaq istəyirik, axşamlar. Bu ekologiya nəyə baxır başım çıxır? Kim baxır bu axşamlara? Ekologiya baxır, fevdalara baxır, pajar baxır. Saat 12-dən başlayır, saat 3-ə, 4-ə qədər. Uşaqlar hamur düşürlər yatan yerdən. Bu gün bir də yəni ki, qeyb oldu, bilinmir, görünmür. Gözə görünən bir şeydir. Hardan gəlir, xaç olunur. Adiyyəti qurumlardan. Bu nə sənacan çəkisindən baş verir? Uşaqlar qırılır. Körpə uşaqlar var, beşikdə ağlayır oradan. Həzər eləcəm başımdan.